Salam əziz şagirdlər, bugün sizinlə qüvvə hərəkətləri icra edəcəyik. İlk öncə başlayırıq qaçış hərəkətlərini. Birinci hərəkət dizləri yuxarı qaldırmaqla 15 saniyə edəcəyik. Başladıq. Yaxşı, növbəti hərəkət ayaqlar arxaya. Yaxşı, növbəti hərəkətimiz ayaqlar düz, dizləri bükmədən pəncərəsi önündə edəyirik. Yaxşı, növbəti hərəkət yuxarı təkən. Nəfəsimizi dərindən alırıq. Və başlayırıq dartınma hərəkətlərinə. Birinci hərəkət boynun dairəvi hərəkəti. Onun üçün ayaqlar çiyin səviyyəsində aralı, əllər beldə. Başlayırıq boynumuzu fırlatmağa. Əks istiqamətdə. Yaxşı, növbəti hərəkət. Əllər çiyində, çiyindən qollarımızı önə doğru tıfıradırıq. Əks istiqamətdə. Yaxşı, növbəti hərəkət. Dirsəkdən qollarımızı fırladırıq, içəriyə doğru fırladırıq. Əks istiqamətdə. Yaxşı, növbəti hərəkət. Belin dairəvi hərəkəti. Yaxşı, əks istiqamətdə. Yaxşı, növbəti hərəkət, dizlərin dairəvi hərəkəti. İstiqamətdə. Yaxşı, topuqdan ayağımızı fırlayırıq. Obs ayaq. Növbəti hərəkət. Ayaqlar bir yerdə, əlimizi yerə çatdırırıq. Qalxırıq və yenə də çatdırırıq. Qalxırıq. Yaxşı. Növbəti hərəkət, ayaqlar çiyin səviyyəsindən bir qədər aralı, əllər bir yerdə, sağ tərəfə, ortaya, sol tərəfə, qalxırıq və yenidən sağ. Yaxşı, növbəti hərəkət, önə addım ataraq dizimizi yerə çatdırırıq.
və bədənimizi yelləyirik. Yaxşı, ayağı dəyişirik. İndi isə qüvvə hərəkətlərinə başlaya bilərik. Birinci hərəkət jim vəziyyətindən qolların bükülüb asılması olacaqdır. Bu hərəkəti 12-15 dəfə təkrar etmək lazımdır. Növbəti hərəkət önə addım ataraq dizlərimizi yerə qoyuruq. Bu hərəkəti 16-14 dəfə etmək lazımdır. Növbəti hərəkət qarın əzələsi üçün hərəkət edəcəyik. Deməli, uzanlı vəziyyətdə əllər və ayaqları havaya qaldırırıq və bu hərəkəti 12-15 dəfə etmək lazımdır. İstirahət edirik və sonra növbəti hərəkətə keçirik. Növbəti hərəkət üçün bizə stul lazım olacaq. Siz bu hərəkəti stulda və ya skamyada edə bilərsiniz. Bu hərəkətlə biz qolun arxa əzələsində işləmiş olacaq. Qolları dirsəkdən bükürük və açırıq. Və beləcə 12-15 dəfə etmək lazımdır. Növbəti hərəkət yana doğru addım atırıq və bu hərəkəti 12-14 dəfə etmək lazımdır. Sonuncu hərəkət bel əzələsi üçündür. Qarın üstündə yerdə uzanırıq. Əllər öndə. Əl və ayağı yuxarıya doğru dartırıq. Eləcə də çiyinlərimizi yuxarıya doğru dartırıq.
Və bununla da dərsimiz yekunlaşdı. Sağlam qalın, idmandan qalmayın. Sağ olun uşaqlar.